Ermənistanın Azərbaycana qarşı törətdiyi ekoloji terrorla bağlı bir neçə il bundan əvvəl Avropa Şurası Parlament Assambleyasında xüsusi məruzə hazırlandı və qəbul edildi. Ermənistan Tərtər çayının suyundan bizi məhrum etmişdi. Halbuki ümumili lider Heydər Əliyev su qovuşan su ambarını inşa etdirəndə Bərdə, Ağdam, Goranboy, Yevlaq, Ağcabədi və digər rayonların 100 min hektar torpağının suvarılması nəzərdə tutulurdu. Bunu Prezident İlham Əliyev bu ilin birinci rübünün yekunlarına həsr etdiyi müşavirədə Ermənistanın Azərbaycana qarşı törətdiyi ekoloji terrordan danışarkən deyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdürü Faiq Mütəllimov bildirdi ki, ümumiyyətlə işğal dövründə ermənilərin sayəsində nəinki Qarabağdakı su ehtiyatlarından məhrum olmuşuq. Hətta həmin çaylar ekoloji terrora, çirklənməyə məruz qalıb. Tərtər çay həm işğaldan azalınmış ərazilərdə, ümumiyyətlə ülkəmiz üçün böyük bir çaydır. Daxili, belə deyək də, ölkə arasında formalaşan ən böyük çaylardan biridir. İşğal müddətində Ermənistan tərəfi indi zamanda Tərtər çaydan istifadəni məhdudlaşdırmışdır. Məqsədli şəkildə qış aylarında suyu buraxılır. Yay aylarında isə aradakı mövsümdə su tələb olan müddətlərdə onu ambarlarda toplayırdı və bunun nəticəsində də həmin ətraf ərazilə orada olan suvarılan əkin əraziləri ciddi şəkildə ziyan görmüşdü. Qış aylarında bu su buraxılan zaman isə həmin ərazilər su altında qalırdı. Ona görə bu əməllərdə törədilmişdi. Çirklənməyə məruz qalan çaylar sırasında adı birinci çəkilən Oxçu çaydan isə danışmağa dəyməz. Hətta vəziyyətdən dünyanın da xəbəri var. Azərbaycan bununla bağlı beynəlxalq məhkəmələrdə məsələ qaldırıb. Çayı zəhərləyən Kronimet şirkəti bunu təmizləyəcəyinə söz versə də, artıq bir il vaxt keçməsinə baxmayaraq heç bir təklif verilməyib. Heç beynəlxalq təşkilatlar da Azərbaycanın su ehtiyatlarına vurduğu ziyana görə Ermənistana gözün üstə qaşın var deməyiblər. Sənaye tulantılarıdır ki, xüsusilə də ağır metallarla ciddi şəkildə çirklənmə baş verir. Bu da çayın ekosisteminə ciddi ziyan vurur. Eyni zamanda onun istifadəsini mümkünsüz edir. Oxçu çay həm kənd təsərrüfatı məqsədləri üçün, həm məişətdə və digər məqsədlər üçün istifadə olunurdu. Hazırda isə onun çirklənməsi bütün bu istifadən bizi məhrum edir. Qeyd edə bilərəm ki, xüsusilə də ağır metallarla Oxçu çayın çirklənməsi müşahidə olunur. Həm çayın özündə, suyun özündə, eyni zamanda da çayın dip çöküntülərində də, xüsusilə dip çöküntülərində ağır metallar dəfələrlə normalardan yüksək qeydə alınır. Ona görə hazırda həmin bu xüsusilə də Oxçu çayın bərpası istiqamətində xüsusi bir işçi qrupu yaradılmışdır. Burada həm aidiyyəti dövlət qurumları, eyni zamanda Milli Elmlər Akademiyası nümayəndələri iştirak edir və biz onun bərpası istiqamətində həm beynəlxalq təcrübə öyrənilir, həm də yerli mütəxəssislərin təcrübəsindən istifadə edərək bərpasına başlayırıq. Əsas tələbimiz odur ki, bu çirklənmə mütləq şəkildə dayandırılmalıdır və əminəm ki, biz buna nail ola biləcəyik. Uzunluğu 7 kilometr olan Xaçınçay su anbarının təmiri həyata keçiriləcək. Xaçınçay su anbarı Fərux dağının altında olduğundan anbarın təhlükəsizliyi və sudan istifadə edilməsində bu günlərdə nəzarətimizə keçən Azərbaycanın üç rəngli bayrağının dalğalandığı Fərux dağının böyük əhəmiyyəti var. Ona görə ki, əvvəllər ermənilərin hərbi mövqeləri bu su anbarının istismarını təhlükə altına atırdı. Hələ bu azmış kimi dəfələrlə oradan və digər kəndlərdən Ağdam istiqamətinə atəş açılırdı. 1 milyard 600 milyon kubmetr su ehtiyatı olan ən böyük su anbarı Xudafərin, Xaçınçay və Su Qovuşan bərpa olunacaq. Bundan sonra böyük əraziyə suyun verilməsi mümkün olacaq. Həkəriçay su anbarının isə ümumi tikintisi nəzərdə tutulur. Bir sözlə, Sovet dövründən qalan su mənbələri müasir su təsərrüfatı sisteminə inteqrasiya ediləcək.